Tanışlıq dövrümüzə gedək. Məs o ın, 19 yaş illərinizə. Bir balaca bizə ondan danışın. Çox maraqlıdır əslində o illərə dönmək, qayıtmaq. O zaman necə idi münasibətlər, necə idi insanların bir-birinə sayğısı, hörməti? Ondan eşidək sizin dilinizdən. Rafael də Rashiondan tanış olanda mən Enusa 2-ci kursda oxuyurdum o zaman. Vardasa 75. yıldı. Rafael Dadaşov artık o zaman Azerbaycan tamaşaçıları için el çatmaz bir genç sənətkarıydı. Çünkü e, Rafael Azerbaycan teatrı ve kinosunda öz siması, herli bir siması olan e, aktörüydü. Allah ona her şeyi vermişti. Boy, Yaraşlı. zahiri gözellik. Güzel nit, güzel ses ve e, bu manada Rafael e, Dadaşov o zaman Azerbaycan gençlerinin eldiği de çok sevdiği e, bir aktörüydü. Ve o zaman biz e, ümumi dostlarımız e, sayesinde tanış olduk. O tanıştığımız bizim e, çevrildi dostluğa. Ve bilirsiniz e, ne diyeyim o zaman bazen böyle bir şey var idi de iki cüt e, bir tek sahnede söz demiş aktör var idi ki e, gelirdin salam verme istiydin akademik tiyatroda işte akı e, bakırdın ki bir salam vermeyin terzinde özünde bir göğünen getme var ama Rafael Dadaşov da taşırdı, bu yok idi. Rafael Dadaşov çok böyle semimi çok istiganlı e, hem de böyle Birisi onunla söhbət eləyən, onun dəqiqədən sonrası, 10 dəqiqə söhbət elidir. Elə bil ki, siz 10 ildən tanıyırdınız onu. Fəhmiyyətdən irəli. Və yani. bizim həmin o tanışlığımız çevrildi ki, mən onu ortuq tamaşaçısına çevirdim. Onun tamaşalarına gəlirdim. Bəlkə o Donjon tamaşasına bəlkə bir 15-20 dəfə baxmışdım. Və mən o zalı görmüşdüm. Orda tamaşaçıların Rəfaelə münasibətini görmüşdüm. Sonra Tale ilə gətirdi ki mən təyinatla Akademik Milli Dram Teatrına gəldim. Gözəl istərdim. Fərfal e, Dadashov ilə bir teatrda çalışası oldum. Hə, onun bir tərəfində, bir ayə bir tərəfə də deyim ki, teatra gənc aktyor gəlibsə onun uzun müddət o e, belə də kütləvi səhnə aktyorlarının geyinib soyunduğu o taxta olacaq. Evet ə sonra nə vaxtsa rol oynayacaq, özünü göstərəcəyə bir baş rol filan, ondan sonra keçirdəcəklər 4 nəfərin olduğu otağa və yəni 3 nəfərin olduğu otağa filan. <laughs> Amma mən teatrə gəldim, Təyinatla Rəfaillə qarşılaşdıq, görüşdük və o zaman bular, Rəhmət Ələbabbas Qadirov, Allah, Allah, Allah ömrünüzü uzun etsin, İlham Namik Kamal və ah, Rəfail də daxil ikinci mərtəbədə bir otaqda olurdular. Demə teatrda ən gözəl qırm otağı bunların otağı idi. Şəhərə baxır, gözəl. Lə? Və Rəfad, əslində yəni, onun bir rifadəsi vardı, brat deyirdi. Hə, anlayırsan? Sən bizlə ol, bizim otaqda olacaq. Deyirəm, icazə verərlər mənə. Aləyə yo, biz truppa birdən artıq demişik, sən bizim otaqda bizlə olacaqsan. Yəni bunun özünü, bax bu andımın özü artıq Rəfailin kimliyinin göstəricisidir. Bəli. Yəni çox məşhur və sevilən bir aktyor bu günləri teatrə təyinatla gəlmiş bir aktyora göstərdiyi diqqətdir. Yenə də deyirəm, başqa sahədə bəlkə ola bilər, amma aktyorsa, teatrda bunu kimsə kimsiyə o gözəşti, o diqqəti göstərməz, az olur. Bunu az az adamlar eləyirlər. Çox çox az. Bunu Rəfail Dadashov kimi səmimi adamlar eləyirlər. Bu mənada oradan başladı bizim dostluğumuzun davamı. Uzun illər bir səhnədə çalışdıq və mən sizə deyim ki, Rafael ilə biz çox yaxın olmuşuq. Çox oturub durmuşuq, çox səfərlərli olmuşuq. Mən sizə bir şey deyim, anası, rəhmətli Sofiya xanım Bakıya gələndə mütləq teatrə gəlirdi. Və mütləq teatrın xidmət qapısından gəlirdi. Birinci mənim otağıma gəlirdi. Təsəvvür elisiz. Əziz Vlada kimi. Birinci Rafael deyir ki, sofçuq olmadı ki. Mən sən oğlum mənəm, sən necə oğlun kimi danışırsan? Gəlin ki teatra mən axtarsan. <laughs> <laughs> Çox. Yəni e, Rafaella bağlı mənim çoxlu xatirələrim var. Bir ömür danışsam belə bitməz. Hayfonlan adamlar var hayf, deyirsən hayf. ki, hə də gəldi, yaşadı və bir gün getməli idi. Amma adamlar da var ki, gedir və yerləri boş qalır millət itirir tariximiz itirir mədəniyyətimiz itirir cəmiyyətimiz itirir nə edəməyolar hayfondan